Mən sizi salamlayıram, minnətdarlığımı bildirirəm bizə baxanlara. Bizim bugünkü mövzumuz vegetativ orqanlardan biri olan yarpağın morfoloji və anatomik quruluşudur. Yarpaq son dərəcə mühüm əhəmiyyət kəsb edir bitkilərin həyatında. Artıq tədqiqatlarla sübut olunmuşdur ki, örtülü toxumlar ona görə ali mövqe tutmuşdur ki, onda yarpaq kimi plastik bir orqan əmələ gəlmişdir. Belə ki, digər vegetativ orqanlar, istər kök olsun, istər gevd olsun, onlarda bir-birinə müəyyən bənzərlik vardır. Amma yarpaqlar isə bir-birindən kəskin şəkildə fərqlənirlər. Bundan əlavə, hər bir deməli şəraitə düşdükdə yarpaq həmin şəraitə uyğun quruluş qazana bilir. Ən əlverişli şəraitdə bitkini deməli yaşatmaq üçün hətta lazım gəldikdə özünü məhv etmək qabiliyyətinə malikdir. Yarpaq haqqında dünyanın ən böyük deməli alimləri öz fikirlərini bildirmişlər. Belə ki, dünyanın ən məşhur alimlərindən biri olan deməli Timiryazev ömrünün 50 ildən artıq bir müddətini yarpağın öyrənməsinə sərf etmişdir. Moskva şəhərində ən zəngin laboratoriyada işləyən bu alim ömrünün sonunda belə bir nəticəyə gəlmişdir. Yarpaq elə bir zəngin laboratoriyadır ki, orada gedən bütün prosesləri aparmaq üçün yer şarında ikinci bir laboratoriya mövcud deyil. Və təsəvvürünüzə gətirin nəyə? Deməli, bugünkü bu texniki əsrdə elə bir laboratoriya yoxdur ki, orada deməli, yarpaqda gedən bütün prosesləri aparmaq mümkün olsun. Deməli, bu böyük alim yarpağı müqayisə edirdi günəşlə. O göstərirdi ki, deməli, yarpağın daxilində olan xlorofil ikinci günəşdir. Belə ki, günəş şüaları biri var ki, daşın üzərinə düşə, biri var yaşıl yarpağın üzərinə düşə. Və burada çox böyük fərq var. Belə ki, bu xlorofil bizə əhatə edən aləmdə bizim qidamızın əsasının yaranmasında çox mühüm rol oynayır. Belə ki, təbiətin ən nadir hadisələrindən biri olan burada deməli proseslər gedir. Yarpaq üç mühüm funksiyanı əhatə edir. Onlardan birincisi fotosintez prosesidir. Fotosintez prosesinə beynəlxalq aləmdə belə tərif verilmişdir. Günəşin şüa enerjisinin, yaşıl bitkilərin və fotosintez edici mikroorqanizmlərin köməkliyi ilə üzvü maddələrin kimyəvi enerjisinə çevrilməsinə deyilir. Verilən tərifdən bizə nə aydın oldu? Bu təsəvvürünüzə gətirin ki, deməli, günəşdən düşən şüa xlorofildə gedən proseslər nəticəsində üzvü maddələrin daxilində olan kimyəvi enerjiyə çevrilir. İkincisi, yarpağın çox mühüm funksiyalarından biri transpirasiya prosesidir. Transpirasiya nədir? Transpirasiya deməli suyun buxarlandırmasıdır. Yəqin siz müşahidə eləmişsiniz. Hətta yayın ən isti vaxtlarında belə biz əlimizin deməli yarpağın səthinə toxundurduqda baxırıq ki, onun səthi həmişə sərindir. Buna səbəb orada suyun daima buxarlandırılmasıdır. Əgər bu proses deməli transpirasiya prosesi getməsəydi, onda fotosintezə pozulardı. Deməli, ikinci deməli funksiya qeyd elədik ki, transpirasiyadır. Üçüncü qazların mübadiləsidir. Qaz mübadiləsi deyəndə biz nəyi başa düşməliyik? Belə ki, fotosintez prosesinin getməsi üçün bitki torpaqdan kökü vasitəsilə suyu və onda olan qida maddələrini alır. Havadan isə karbon qazını alır. Karbon qazı yarpağın səthində olan ağırcıqlar vasitəsilə ağırcıqlardan keçərək yarpağın mezofilinə daxil olur. Və burada deməli bu proses gedir. Artıq məlumdur, biz əvvəlki mühazirələrimizdə demişik, suyun sorulması osmos qanunu əsasən gedir. Belə ki, hüceyrə şirəsinin qatılığı torpaqda olan suyun qatılığından çoxdur. Buna görə də
Her bir hücrə maksimal qüvvə ilə suyu özünə sorur və ümumi bir sorucu qüvvə mələ gəlir. Təzyiq yaranır. Bu osmoz təzyiqi adlanır. Amma karbon qazının daxil olması isə difuziya yolu ilə olur. Belə ki, bu qanuna görə məlumdur ki, qatılıq çox olan yerdən az olan yerə doğru hərəkət edir. Atmosferdə olan karbon qazının qatılığı isə yarpağın daxilində olan karbon qazının qatılığından qat-qat çoxdur. Bundan əlavə, fotosintez prosesi getdikcə, burada olan karbon qazı üzüm maddələrə çevrildiyinə görə burada azalır. Buna görə də bu deməli proses pozulmur. Daim davam edir. Bax biz burada fikir verirsə də yarpağın sxematik deməli şəkli verilmişdir burada. Bax fikir verirsə də yarpaq burada böyük bir kombinata bənzədilmişdir. Belə ki, bizə adi halda görünən bu yarpaq, fikir verirsə də, hansı proseslər gedir burada? Gördüyümüz kimi, burada torpaqda olan deməli, burada olan deməli su və mineral maddələr daxil olur, kökdən söhbət yoxdur, gəlir deməli yarpağa, keçir. Burada bu sxematik olaraq biz bunu vermişik, burada gecədir, yarpağın deməli gecə daxilində hansı proses gedir? Gecə yarpaqda deməli oksigeni alaraq karbon qazını ixrac edir. Burada oxlarla göstərilmişdir. Amma gündüz isə bunun əksi prosesi gedir. Belə ki, fikir versə, burada ağırcıqlar yerləşir. Burada budur, gördüyünüz kimi. Bu ağırcıqlardan deməli fikir versə də karbon qazı bu ağırcıqlara daxil olur. Və bunun daxilində gedən proseslərdən sonra yəni fotosintez prosesinin son məhsulu olaraq üzüm maddə əmələ gəlir, bir də oksigen ayrılır. Fikir verirsə, oksigen atmosferə qaytarılır. Biz ac bir neçə susqa qala bilərik, susuz da bir müddət qala bilərik. Amma havasız bilirsiniz ki, bir neçə dəqiqə qalmaq olduqca çətindir. Əgər bu proses getməsəydi, yəni yaşıl yarpaq olmasaydı, yer şarında oksigen qıtlığı yaranardı və bütün bu gördüyümüz aləm məhv olardı. Nəyə görə biz çalışırıq ki, həmişə yaşıllıqların sayı artırılsın, təzə parklar salınsın. Bilirsiniz ki, bizim respublikamızda bu artıq bir ənənəvi hal almışdır. Ölkə prezidentinin və birinci xanım, Mehriban xanımın təşəbbüsü ilə nə qədər ağaçlar əkilir, nə qədər bağlar salınır. Deməli, bütün xalqımız bu işdə çox aktiv iştirak edir. Çünki biz bilirik ki, yaşıllıqların sayı nə qədər çox olarsa, bizim sağlamlığımızın o qədər deməli bünövrəsi qoyulmuş olur. Yarpağın deməli morfoloji quruluşu ilə tanış olaq. Bu fikir verirsə də, yarpaqlar öz quruluşuna görə sadə və mürəkkəb olmaqla iki yerə bölünür. Bax, bu gördüyümüz yarpaqlar, deməli, bu gördüyümüz yarpaqlar sadə yarpaqlardır. Fikir verirsə, sadə yarpaqda nə tərdir? Deməli, bir yarpaq ayasıdır, bir də saplaqdır. Fikir verirsə, yalnız bir aya, deməli, bir saplağın üzərində durur, müxtəlif bitkilərdə. Biz götürək, morus albanı, morus negranı, artokarpus incisanı, brossonatia papriferanı, maklura aurantikanı və bu bitkilərin hamısında deməli, yarpaqlar sadə yarpaqlardır. Yarpaq əsasən ibarətdir üç hissədən. Deməli, yarpağın deməli, ayasıdır, yarpağın saplağıdır və yarpaq altlığıdır. Əsasən bu deməli, üç hissədən ibarət olur. Biz dedik ki, ikincisi mürəkkəb yarpaqlardır. Mürəkkəb yarpaqlar özləri də bölünür üç yerə. Onlardan birincisi üçər yarpaqlardır. Fikir verirsə də burada üç yarpaq yoncadır.
Trifolium pratense, Trifolium kalkosikum. Bu gördüğünüzde demeli həmin tip mürəkkəb yarpaqlardır. Sonra bir de vardır lələhvari mürəkkəb yarpaqlar. Lələhvari mürəkkəb yarpaqlar özləri də bölünür iki yerə. Tək lələhvari mürəkkəb yarpaqlar, sonra var cüt lələhvari mürəkkəb yarpaqlar. Fikir ver sizə də ağ akasiyada tək lələhvari mürəkkəb yarpaqlardır. Latınca robiniyə pseudakasiya deyilir. Sonra cüt lələhvari mürəkkəb yarpaqlara biz rast gələ bilərik noxudda. Pisum sativum adlanır. Sonra dedik ki, üçüncü barmaqvari mürəkkəb yarpaqlardır. Bu biz görə bilərik at şabalıdında. Burada görürsünüz ki, burada deməli saplaqdır. Artıq burada 6 ədəd sərbəst şəkildə yarpaq əmələ gəlmişdir. Latınca deyilir, Aesculus hippocassanum. Deməli, bizə əhatə edən bitkilər ümumiyyətlə 4 qrupa bölünür, o cümlədən onların yarpaqları da. Onlardan birincisi hidrofitlərdir, higrofitlərdir, mezofitlərdir və kserofitlərdir. Yəni, bizim yer şarında bu 4 tip əsasən bitki qrupu yayılmışdır. Hər birinin də yayıldığı mühitə uyğun olaraq, bunların özünə məxsus deməli, bədənlərində quruluş əmələ gəlmişdir. Bu gördüyümüz deməli, su zambağı bitkisidir, nilüfər də deyilir. Latınca nimfeya alba adlanır. Nimfeya alba adlanır. Sonra bu bitkilərdən biz nimfeya lotusu da göstərə bilərik. Sonra göstərə bilərik Victoria regionda və yaxud su yarpızını da göstərə bilərik. Menta aquaticanı da göstərə bilərik. Bunlarda hansı xüsusiyyətlərə əmələ gəlir? Bana fikir verin burada nə? Nəzər yetirsək, anatomik quruluşu hansı hissələrdən ibarətdir? Burada kutikuldur birincisi, bayağı fikir verirsiniz, dəricikdir, bir neçə qatdan ibarət çaparvari parenximdir. Amma xarakteri xüsusiyyət burada nədən ibarətdir su bitkilərində? Burada çoxlu miqdarda gördüyünüz kimi hava yerlikləri vardır. Çünki biz bilirik ki, su bitkilərində həmişə havi ehtiyac vardır, səhra bitkilərində isə suya ehtiyac vardır. Buna görə də bu bitkilər təkamüldə öz inkişaflarını davam elətdirmək üçün bir sıra uyğunlaşmalar qazanıblar. O uyğunlaşmalardan biri qeyd elədiyimiz kimi, deməli, burada hava yerliklərini əmələ gəlməsidir. Bundan əlavə, gördüyünüz kimi çoxlu miqdarda ağırcıqlar var. Su bitkilərində ağırcıqlara ancaq üst səthə rast gəlirik. Burada isə deməli mantar düymələr adlanır bunlar. Alt dəricikdir. Gördüyümüz kimi və burada bunun bir ədədini böyüdülmüş şəkli verilmişdir. Yəni tipik su bitkilərinə məxsus olan deməli quruluşu biz burada müşahidə eləyə bilirik. Yarpaqlar öz anatomik quruluşuna görə bölünür iki yerə. Deməli izolateral tipli yarpaqlar, dorzoventral tipli yarpaqlar. Bunlardan fikir verirsə də burada yarpağın sxematik şəkili verilmişdir. Sanki böyük bir, sanki fikir verirsə nəhəng kombinatdır. Bunu sxematik vermişdir ki, deməli sizin üçün aydın olsun. Buradan fikir verin nəyə? Bu üst dəricikdir. Üst dəricikdə gördüyünüz kimi nüvədir, hüceyrənin daxilində. Buradan elə bil dəriciyin hüceyrələri bilinir. Üst dəricikdən daxilə çəpərvari parenximdir.
Ve biz dedik ki doğru zemintiral tipli yarpaqlar iki quruluşda olur. Önlü ve arxalı. Yani yarpağın mezofili, bak bu gördüğümüz hisse, eyni tip hücreden təşkil olunmur. Bak bir ədəd sıx yerleşmiş, bak burada gördüğümüz kimi, çəparvari parenxim hücreleridir. Sonra nispeten seyrək yerleşmiş, bak burada, burada demeli süngervari parenximdir. Burada esasen aerasiya prosesi gelir. Bu hücrelerde ise fotosintez prosesi gelir. Burada gördüğünüz gibi bu yarpağın alt dərəcikidir. Dikkatle fikir verseniz, üst dərəcikdə biz ağırcıqları görmürük. Ağırcıqlar ancak alt dərəcikdə yerleşmiştir. Ama siz su bitkilerinde fikir verdinizsə də, su bitkilerinde necədir? Su bitkilerinde ancak deməli üst səthdədir. Niyə? Birinci, su bitkilerinin suyu çok buharlandırmak korkusu yoktur. İkincisi, onların yarpağının alt səthi deməli, suyla örtülmüştür. Ancak üst səthidir. Ama quruda yaşayan bitkilerde həmişə suya bunların ihtiyaçları var. Buna göre de bunlarda suyu az buharlandırmak için deməli, ağırcıqlar alt səthdə yerleşir. Ama belədir, rütübətlə kifayet kadar təmin olunmuş bitkiler var. Mesela cilleri götürək. Kiperus rotundus, Kiperus papyrus. Bak bunlarda nə tərdir? Bunların da hər iki sətində biz ağırcıqlara deməli təsadüf eləyirik. Biz başlangıçta dedik. Deməli higrofitlər kifayet kadar nəmli yerdə bitən bitkilərdir. Sonra üçüncü grup deməli mezofitlerdir. Bu bitkiler de bizim bu arazimizde yayılan bitkilerdir. Bunların da demeli özüne məxsus quruluşları vardır. Burada biz dedik ki yarpaq anatomik quruluşuna göre bölündü iki yere. Birincisi dorzoventral tipli yarpaqlar, ikincisi izolateral tipli yarpaqlar. Fikir verirsə də biz anatomik quruluşuna nəzər yetirsək, bu fikir verirsək, kütükül təbəqəsidir, üst dərəcikdir, çəpərvari parenximdir, bu fikir verirsək də, bunun daxilində deməli, xloroplastlardır. Xloroplastlar formasına görə əsasən dairə formada olur. Deməli, harada yaşıl orqan varsa, istər cavan zoğlar olsun, kök boğaz olsun, bunlar demeli fotosintez prosesinde iştirak edir. Bu yarpağın mərkəzində gördüğünüz demeli ötürücü topadır. Buna el arasında yarpağın damarı da deyirik. Bu gedən proseslərdə torpaqdan gələn su bax bu borlar vasitəsilə, kiselin borları vasitəsilə yarpaqlara çatdırılır. Ama yarpaqda hazırlanan üzvü qida isə flayem borları vasitəsilə bitkinin digər orqanlarına və kökə çatdırılır. Çünki o yarpaqda istehsal olunur. Yəni fikir versə deməli kök yarpağı suyla, qida maddələriyle yarpaq isə kökü üzvü qida ilə təmin edir. Beləliklə də çox gözəl bir quruluş yaranmışdır. Buna nəzər yetirsək, bu gördüyümüz hüceyrələr mexaniki hüceyrələrdir, sklerenximdir. Sklerenxim biz bilirik ki, bitkinin bütün orqanlarında rast gəlinir. Kökündə, gevdəsində, yarpağında, hətta deməli ləçəklərdə belə, biz buna rast gəlirik. Sklerenximə deməli beynəlxalq alimdə qəbul olunmuşdur. Sklerenxim bəhriyinə görə poladdan, elastikliyinə görə kauçukdan geri qalmır. Təsəvvür edin ki, bak, bitkidə əmələ gələn bak, bu orqanit necə bir maraqlı quruluşa malikdir. Burada isə topalar arası deməli su borlarının quruluşudur. Burada da ağırcıq ancaq fikir versə biz alt səhətdə rast gəlirik. Burada deməli güləvər bitkisinin
anatomik quruluşu verilmişdir. Yenə bu da dorzoventral tipli yarpaqdır. Maraqlı nədir? İlk nəzərdən sizin diqqətinizə fikir verin, cəlb eləyir. Burada çoxlu miqdarda vəzili və mürəkkəb tüklər vardır. Həm yarpağın alt səthində, həm üst səthində. Tük örtüyünün bitkilərdə müxtəlif elə bil təkamildə əmələ gəlmə səbəbləri olmuşdur. Məsələ, elə bitkilər var ki, məsələ götürək ikevli gicityanı, Urtica dioica, Urtica siyahi fəsiləsinə deməli aiddir. Burada nə təridir? Bunda da mürəkkəb tüklər əmələ gəlir, gicityanda da. Amma burada bitki özünü mühafizə etmək deməli xüsusiyyətinə malikdir. O quruluşu qazanmışdır. Amma elə bitkilər var ki, onlarda deməli tük örtüyü tamam başqa deməli funksiya daşıyır. Yarpağın daxilinin artıq isinmədən qoruyur. Bundan əlavə yüksək dağlıq zonanın bitkilərində tamam başqa bir xüsusiyyət daşıyır, qeyd eləyəcəyik. Bana fikir verin, burada bu bitkinin quruluşunda, anatomik quruluşuna fikir versək, deməli kutikul təbəqəsidir, üstəricikdir, görürsünüz ki, burada çəpərvari parenximdir, iki qatdır, bak burada da iki qatdır, bak bu yarpağın mezofilidir, fikir versə də, mezofilin daha çox hissəsini çəpərvari parenxim tutmuşdur. Və sıx şəkildə, deməli, xlorofil danələri vardır, xloroplastlar vardır. Bak bunlar isə süngərvari parenxim hüceyrələridir. İndi diqqətlə baxın nəyə. Biz bundan əvvəlki şəkilimizdə siz gördünüz, mərkəzdə bircə dəf deməli ötürücü topa əmələ gəlmişdi. Burada isə artıq 3 ədəd ötürücü topa inkişaf etmişdir. Təbiidir ki, bu topaların çox olması bitkinin daha yaxşı inkişaf etməsini, güclü inkişaf etməsinə zəmin yaradır. Topaların quruluşu ilə tanış olsa, bana fikir verin. Topalar xaricdən əhatə edici hüceyrələrlə əhatə olunmuşdur. Topanın daxilində, topanın üstündə sklerenximdir, mexaniki toxumadır. Bax, bunlar kislem şualarıdır. Fikir versə də, 4-5 ədəd kislem şuası əmələ gəlmişdir. Bu hissə isə flayemdir. Yəni, üzvi qıda daşıyan hüceyrələrdir. Bitkinin özünə məxsus möhkəmliyi vardır. Bu möhkəmliyi verən, bana fikir verin, adətən sklerenxim topaların üst səthində əmələ gəlir. Amma burada görünətlərdir. Həm deməli topanın üst səthində, həm də alt səthində əmələ gəlmişdir. Burada artıq parenxim hüceyrələrdir, gördüyünüz kimi alt dərəcikdir və bunlar da gördüyümüz kimi tüklüklərdir. Bak, bunlar ağırcıqlardır. Yenə də ağırcıqlara fikir verirsə, hava kamerasıdır. Deməli, yarpağı alt səthində təsadüf eləyirik. Bu gördüyümüz bitki siz hamınız tanıyırsınız, yəqin ki. Bizim burada çox hörmətli deməli, əməkdaşlarımız əyləşiblər. Yəqin bitkini onlar da tanıyırlar. Bugünkü gündə bilirsiniz ki, xalqımızın böyük oğlu prezidentimiz Qarabağı işğaldan azad elədi. Bizim müzəffər ordumuzun bir yerdə, onun köməkliyinə. Şuşanın simvolu olan xari bülbül bitkisidir. Bu bitkinin latıncadır. Deməli, bu bitki Qafqaz səhləbi adlanır, elmadır. Amma bitki deməli, el arasında morfoloji cəhətdən, bax fikir verir, morfoloji cəhətdən, bax burada bülbülü xatırladır, bax diqqətlə baxın, bax bülbülün elə bir ki, bədənidir, bax fikir verirsə də, bu isə böcəkdir, bax fikir verirsə də, bax böcəkdir, ad buradan götürülüb, xar və bülbül, sonradan o və tədricən itibdir, bitki xarı bülbül adı qalıbdır, bitkinin deməli, haqqında çoxlu əfsanələr var. Çox təəssüf ki, bizim vaxtımız imkan vermir. Mən o əfsanələrdən bir nisə danışıb. İnşallah, əziz balalar, inşallah bu xata balardan ötüşdükdə, görüşdükdə mən bunları sizə danışaram. Fikir versə, Xarı Bülbül adı Şuşa ilə
qoşa çəkilir. Şan ifadı xarı bülbülən qoşa çəkilir. Biz təəssüf o şəkildə. Fikir versə biz bu bitki mən bunun adını yazdım latınca. Orxiz Kavkasika. Deməli, elmadı Qafqaz səhləbidir, amma xarı bülbül adına bilirik ki, məşhurdur. Bircə cümlə mən deyim, bu bitki başqa yerdə bitmir. Bunun səbəbini deməli, anatomi tədqiqatlarla biz aydınlaşdırmışıq. Bitkinin kökündə mikariza var. Yəni, bitki köbələklə müştərək şəkildə yaşayır. Ona görə də bu ayrı yerdə bitmir. Amma deməli, bu o torpaqda bitə bilər ki, o göbələk olsun. O göbələk isə ancaq Şuşa rayonunda geniş yayılmışdır. Əgər biz həmin bitkini deməli, oradan götürdükdə, oranın torpağından da götürsək, təbiidir ki, Şuşada olduğu kimi olmasa da, amma onu müəyyən müddət biz inkişaf elətdirə bilərik. Yəni. Onun kökünün anatomik quruluşu bizim tərəfimizdən öyrənilmişdir. Bu gördüyümüz bitki deməli sizə tanışdı. Olea europaea. Deməli zeytun bitkisidir. Zeytun bitkisinin son dərəcə qiymətli bir bitkidir. Bu barədə sizin məlumatınız var. Deməli, zeytun bitkisindən ən qiymətli yağ alınır. Mən nəyi nəzərinizə çatdırım? Deməli, müqəddəs kitabımızda bir neçə bitkilərin adı çəkilir. O cümlədən, o bitkilərdən biri zeytun bitkisidir. Zeytun bitkisi bir neçə ayədə adı çəkilir. Fikir versə də, burada deməli, zeytun bitkisinin özünə məxsus çox bərk deməli yarpaqları olur. Fikir verirsə, bu yarpaqlara fikir verin. Sanki dərivari deməli yarpağa malikdir bu bitki. Burada isə onun deməli çiçəyinin hissələri verilmişdir. Fikir verin. Biz zeytun bitkisinin anatomik quruluşunu öyrənmişik. Zeytun bitkisinin anatomik quruluşu olduqca maraqlı quruluşa malikdir. Belə ki, digər bitkilərdə biz bu quruluşu müşahidə eləməmişik. Nə mənada? Siz əvvəlcə baxdığınız bitkilərin yarpağına fikir verdinizsə də, yarpaq adətən ya deməli eyni tip hüceyrədən təşkil olunur, yarpağın mezofili və yaxud da yaradan yuxarı bir hissə, bir forma hüceyrədən, digəri də başqa bir formadan. Yəni, yarı çəpərvari parenxim hüceyrələrindən təşkil olunur, yarı isə süngərvari parenxim hüceyrələrindən təşkil olunur. Zeytunda bu qanun yoğunluq pozulmuşdur. Necə? Bana fikir verirsə, mən indi sayacağım adları. Burada kutikul qatıdır, üst dərəcikdir, çəpərvari parenxim üç qatdır. Bana fikir verirsə, burada üç qatdır. Bundan sonra süngərvari parenxim hüceyrələri yerləşir. Bana fikir verirsə də, bax bu süngərvari parenximdir. İndi qəribə nədədir? Burada alt dərəcikdən daxilə doğru bir qatda burada çəpərvari deməli parenxim əmələ gəlmişdir. Bu mövcud bitkilərdən deməli o qanuna uyğunluqdan kənara çıxır. Yalnız zeytun üçün deməli Avropa zeytun üçün deməli maraqlı bir quruluşdur. Bilirsiniz ki, bizim ölkəmizdə Bakıda, xüsusən Abşeronda bunun çox böyük deməli plantasiyalar da vardır. Hazırda da respublikamızda bu sahədə çox böyük işlər aparılır. Məsələ, ucu bucağı olmayan qədər sahələr salınmışdır. Bu isə bizim inkişafımızın əsasını təşkil eləyir.
Sonra fikir verirsiniz de burada neyi ben istedim siz fikir verirsiniz. Bak burada ötürücü topalardı bunlar. Bak bunun quruluşu diğer demeli topalardan keskin farklanır. Yine ehatizci hüceyrelerdir. Bak fikir verirsiniz de kisilemdir. Demeli yarpak çok kalın. Bak yarpakdır fikir verirsiniz de. Sonra flayemdir. Yosunun demeli biz zeytunun fikir verirse de mezofilinde hansı ki süngervari tohuma yerleşen arazide. Bak burada xüsusi yerlikler əmələ gəlir. Fikir verirsiniz mi? Bak bu yerlikler. Bak burada boşluklar var. Burada müxtəlif maddeler toplanır. Burada neyse qeyd elədiyimiz kimi demeli çəpərvari parenximdir. Bunun özünə məhsus yalnız zeytun üçün xarakterik olan demeli tüklər əmələ gəlibdir. Bu tüklərin formasını fikir verin. Buna fikir verin, bunların formasına. Demeli ancaq bu nev üçün xarakteri olan tüklərdir. Fikir verirsiniz mi? Bunun həmi quruluşu, həmi də son dərəcə böyüklüyü. Böyük bir ərazini tutur. Ve alt dərəcə hüceyrələrindən də çıxıntılarla demeli çıxır və bitkinin yaşayışının əsasında mühüm rol oynuyor. Bu gördüyümüz bitki çox nadir bitkilərdən biridir. Brionia alba'dır bitkinin adı. Brionia alba'dır. Demeli, elma adı küstü şam bitkisidir. Bu respublikamızda bunun iki nevinə demeli təsadüf olunur. Bunlardan birincisi Brionia alba, Böyük və Kiçik Kafkaz'da yayılmışdır. İkincisi Brionia dioica, iki evli küstü şam. Bu isə ancaq Naxçıvanda demeli təsadüf olunur. Nəyi nəzərinizə çatdırım mən? Bu bitki demeli oldukça maraqlı quruluşa malikdir. El arasında bu bitkiye demeli yer adamı adı ilə məşhurdur. Və bunu müqəddəs bitki kimi demeli qəbul edirlər. Yerimə gəlmiş ya nəyi mən istəyirəm siz biləsiniz ki, bitkinin kökün ucundan zoğun ucuna qədər zəhərlidir. Ədəbiyyat məlumatlarından bildirilir ki, bunun 10 milliqramı insanı və iri buynuzlu malqaranı iflic edir. Amma 0,5 milliqramı iflic olmuş orqanları bərp eləyir. Yəni, bəzən deməli, möhtəkirlik məqsədi ilə istifadə edən deməli, insanlar bunun mənfi cəhətlərini bilmir və onun nələr fəsadlar törədə biləcəyindən xəbərsizdir. Ona görə də belə işlərdə olduqca deməli, ehtiyatlı olmalıyıq. Bu bitki, bu gördüğünüz bitki, latıncanı yazıram mən. Yazmam. Anladım. Zingiber officinale. Zingiber officinale. Demeli, bitkinin adı derman zencefilidir. Oldukça demeli, derman bitkisi kimi yer şarında demeli, məlumdur. Bitki numu görünüşü budur. Bunu biz demeli fakültənin həyatında demeli Aronlu fakültəsinin həyatında özümüz yetişdirmişik. Gördüyünüz kimi özünə məxsus demeli yeraltı və yerüstü orqanları vardır. Yarpağın quruluşuna fikir versə, xüsusən demeli bitki üçün xarakterik olan bir quruluşdur. Bu bitkinin yarpağın anatomik quruluşudur. Amma bunu biz birbaşa mikroskopdan götürmüşük.
Yani bazı bitkiler var ki yarpağı biz mikroskoptan götürürük elle. Ama bu bunun fotosudur. Bak, siz dikkatle fikir verin. Sanki bir meşhur ressam da elə bil ki bunu yaratmağı gayri mümkün de. Bitkinin fikir versinse de. Bak burada bak bu bitkinin alt dərciyidir. Dikkatle fikir verin. Bak fikir versin necədir. Necə gözəldir bunun quruluşa. Bu yarpağın üst dərciyidir. O siz gördüğünüz bitkinin yarpağıdır. Burada üst dərcikdən daxilə bak çəpərvari parenxim əvəzi eləyən bak fikir versiniz nətərdir. Həmin hüceyrələrdir. Burada çok maraqlı quruluşdur bunun topaları. Bak fikir versinizsə bunlar ötürücü topalardır. Bak biri də burada yerləşir. Bak biri də burada yerləşir. Ötürücü topalardan bunlar əsas topalardır. Amma inkişafına bağlı bəzən mezofildə əlavə topalar da əmələ gəlir. Bak fikir versinizsə kiçikdir bu. Həcmcə bunlardan kiçikdir. Topalarda biz nəyi müşahidə edirik? Topağın nüsrətində bu sklerenximdir, mexaniki deməli toxumadır. Bunlar suborlarıdır, fikir versinizsə də. Burada flayem yerləşir. Burada daha aydın. Bak bunlar suborlarıdır. Burada flayem yerləşir. Kənardan topa əhatə edici hüceyrələrlə əhatə olunmuşdur. Sonra alt dərici hüceyrələridir, gördüğünüz kimi. Son dərəcə gözəl, görünüşə malikdir. Bu həmin bitkinin, yəni zingiber officinalinin deməli saplağın anatomik quruluşudur. Mən saplağla bağlı istəyirəm siz biləsiniz ki, məşhur deməli Rus alimi olub Aleksandrov, o göstərirdi ki, 1 milyon il qabağa baxmaq istəyirsənsə saplaqdan bax. Yəni bitkinin bütün orqanları xarici mühitin təsirindən dəyişirilə bilir. Deməli quraqlığa düşdükdə yarpaq iynə şəklini ala bilir. Kök daha güclü inkişaf eləyir, dərinliklərə gedə bilir. Sonra başqa struktur dəyişikliklər əmələ gələ bilir. Amma yeganə dəyişməyən orqan saplaqdır. Saplaq elə bir orqandır ki, hər bir bitkinin sanki o yarandığı tarixdən onun mühürüdür. Bax burada isə fikir verirsə də, saplağın necə gözəl və mürəkkəb bir quruluşa malik olmasını biz görürük. Bu gördükləriniz, bunlar hamısı ötürücü topalardır. Fikir verirsiniz nətərdir? Ötürücü topalar burada sırayla düzülübdür. Bu xaricdən dərcikdir, yenə də üzəri kutikuldan örtülübdür. Saplaq parenximidir. Burada da, bax bu elə bil ki, sırayla əmələ gəlmişdir. Ümumiyyətlə, parenxim hüceyrələrdə belə bir xüsusiyyət var. Parenxim toxumada biz bunu demişik. Əgər ehtiyac yaranırsa, bitkinin inkişafında parenxim toxuma aktivləşib meristematik hüceyriyə çevrilir. O isə deməli gələcəkdə ötürücü topuya çevrilir. Bak biz bunu burada görürük. Bak fikir versinizsə də bunlar təzə əmələ gəlmiş topalardır. Bundan çox-çox sonralar əmələ gəlir. Bak bunlar fikir versinizsə də hə. Beləklə bu gördüyümüz deməli saplağın anatomi quruluşudur. Bu gördüyümüz adi şabalıdın deməli görünüşüdür, bitkinin ümumi görünüşüdür, zoğun görünüşüdür, meyvəsinin görünüşüdür. Castanea sativa deməli adlanır. Burada fikir verirsə də bunun yarpağın anatomi quruluşu verilmişdir. Yenə burada da fikir versinizsə nəyi müşahidə edirik? Son dərəcə mürəkkəb bir deməli quruluşu müşahidə edirik. Xüsusən bu mürəkkəblik ötürücü topa dözünü göstərir.
Bax bu gördüyümüz, bax bunlar yarpağın mezofilidir. Fikir verirsiniz nətərdir. Amma bax bu mezofil ümumi qanuna uyğundur. Amma ötürücü topa, yəni o siz tanıdığınız damar gör necə güclü inkişaf edib və şişkinləşib. Necə bir maraqlı quruluş alıbdır. Yenə bu da birbaşa mikroskopdan fotodur. Əllə işləmir, yəni biləsinizsə. Bax burada yarpaqda deməli diqqətlə baxsaq, kutikuldur, üstəricikdir, çəpərvari parenximdir, süngərvari parenximdir. Bax bunlar ötürücü topalardır. Burada isə mərkəzdə əsas topadır. İndi əsas topanın elementlərlə tanış olaq. Bax bu mexaniki deməli toxumadır. Fikir verirsə, sklerenximdir. Bax burada artıq bu gördüyümüz, bax bu hüceyrələrin hamısı kisiləmdir. Fikir verirsiniz mi? Bax fikir verirsiniz nətərdir? Deməli burada flayem elementlərini həm burada təsadüf olunur, bax fikir verirsə. Bir də topadan kənarda da bunlar az miqdarda təsadüf olunur. Burada bu gördüyümüzdə deməli kallenxim, bax burada bucaqlı kallenxim əmələ gəlir. Az miqdarda da burada təsadüf eləyirik bu. Deməli adi şabalıt bitkisinin yarpağıdır. Bu gördüyümüz həmin bitkinin saplağının anatomi quruluşudur. Yəni biz yarpağı saplaqdan ayırmaq nə mənada mümkün deyil. Çünki qeyd elədiyimiz kimi taksonomik əhəmiyyət təşkil edir. Yəni həmin bitkinin təyinatında çox mühüm rol oynayır saplaq. Hər bir bitkinin özünə məxsus olan ötürücü topa quruluşu var. Bax siz baxırsınız indi, biz baxdığımız bitkilərin heç birində ötürücü topalar və yaxud ötürücü toxumalar bir-birinə bənzəmir. Fikir verirsiniz, hətta deməli, yarpaqda olan topayla saplaqda olan topada da kəskin fərq var. Orada tamam başqa bir quruluşdaydı, burada isə tamam başqa bir quruluşdadır gördüyünüz kimi. İstələrində deməli dəricikdir, vəzili tükükdür, bucaqlı kallenximdir, saplaq parenximidir, sklerenximdir, flayemdir, kisiləmdir. Sonra burada fikir verirsə də, burada ehtiyac şəkilində maddələr toplanır. Bizim respublikamızda deməli paladın xeyli növləri var. Biz onlardan göstərə bilərik. Adi palıd, Quercus robur, qırmızı palıd, Quercus rubra, daş palıd, Quercus ilekis. Sonra göstərə bilərik gürcü palıdı, Quercus iberica, şərq palıdı, Quercus macrantera, qərb palıdı, Quercus occidentalis. Sonra bunlardan biri də mantar palıdı, Quercus suber. Bunlardan biri də şabalıt yarpaq palıddır. Quercus castanifolia. Bu gördüyümüz deməli bitkidir. Bilirsiniz ki, ən uzun ömürlü ağaçlardan deməli biridir palıd. Təsərrüfat əhəmiyyətli nöqteyi nəzərdən mühüm əhəmiyyət kəsb eləyir. Palıd ağacı yaşayır 1000 il. Amma bizim respublikamızda ən uzun ömürlü ağac, yəqin siz bunu bilirsiniz, çinar ağaçlarıdır. Çox şükürlər olsun ki, deməli, ölkəmiz işğaldan, torpaqlarımız işğaldan azad olmuşdur. Bilirsiniz ki, həmin zonada çox qədim, deməli, tarixə malik olan çinar ağaçları olmuşdur. Hətta məşhur, deməli, Validə xanım Tutayıq öz əsərində göstərirdi ki, Cəbrayıl rayonunun Tasmalı kəndində 3000 illik yaşında deməli, çinar ağaçları olmuşdur. Yəqin ki, namərd düşmən onları yəqin ki, kəsib aparmışdır. Amma bununla yanaşı nə edeyim sizə? Təqribən Gəncədə, deməli, dəmir yolunun altında təqribən 1300 ilə yaxın yaş olan düldül çinarı deməli, vardır. Xan bağında deməli, 140, 150, 160 yaşında çinarlar vardır. Bizim respublikamızda çinarın əsas iki növünə təsadüf alınır. Onlardan birincisi, deməli, Platanus orientalis, şərq çinarı.
İkinci Platanus digitifolia, barmaq yarpaq çınar. Gəncədə olan çınarlar, deməli, barmaq yarpaq çınarlardır. Mən istəyirəm, yazdım onu. Platanus digitifolia. Digitifolia. Platanus orientalis. Deməli, qeyd elədik ki, ikinci uzun ömürlü ağaç, deməli, bizim respublikamızda yayılan palıd ağaçlardır. İndi fikir verin burada. Biz, deməli, bunun da yarpağın anatomik quruluşunu öyrənmişik. Burada nə müşahidə olunur? Yenə də bu bitkinin də özünə məxsus, bax diqqətlə baxın, təkrar olunmayan bir deməli son dərəcə gözəl quruluşu vardır. Mən istəyirəm nəyisi nəzərinizə çatdırım. Respublikamızda deməli anatomiya əsasən Aqrar Universitetin biologiya kafedrasında aparılır. Və burada da çox böyük tədqiqat işləri aparılır. Çox təəssüflər ki, deməli bu günlərdə kafedranın deməli çox görkəmli alimlərindən biri Zahir müəllim rəhmətə getmişdir. Allahdan rəhmət diləyirik. Kafedranın deməli müəllimlərinin, alimlərinin elmə əsərləri Polşada, Çexoslovakiyada, Avstriyada, Ukraynada deməli nəşr olunmuşdur. O cümlədən bax bu gördüyünüz deməli şəkildə deməli xarici jurnaldan nəşr olunmuş və çox yüksək qiymətləndirilmişdir. Anatomik deməli quruluşu. Burada isə həmin deməli Şabalıt Yarbağ palıdın saplağının anatomik quruluşu verilmişdir. Olduqca maraqlıdır. Fikir versə də bax ötürücü topa necə güclü inkişaf eləmişdir. Bax adətən topa mərkəzdə olur kiçik bir ərazidə. Amma bunun bütün fikir verirsinizə də saplağın mərkəzini ötürücü topa tutmuşdur. O qalan hissə çox cüzi bir hissə qalmışdır. Burada deməli bir ləpəli bitkilərin biz dedik ki yarpaqlar iki quruluşa bölünürdü. Dorze ventral tipli yarpaqlar, bir də izolateral tipli yarpaqlar. Dorze ventral tipli yarpaqlar, biz haqqında danışdığımız bitkilərin hamısı dorze ventral tipli yarpaqlardır. Amma bir ləpəllər isə izolateral tipli deməli yarpaqlardır. İki ləpəllər sinifinə deməli biz misallar dedik. Burada isə nəyi müşahidə edirik? Diqqətlə fikir verin. Bir ləpəllər sinifinə monokotiledonaya deyilir, latınca. İki ləpəllər sinifinə dikotiledonaya deyilir. Yəni, bu sinifə daxil olan bitkilərin yarpağına nəzər yetirsə, nəyi müşahidə edirik? Bax, burada fikir verirsə də kutikulqatıdır, üst dərici hüceyrələridir. Amma burada artıq mezofil bircə qat hüceyrədən təşkil olunur. Yalnız süngərvari parenximlər. Bax, fikir verirsiniz mi? Əvvəl biz gördüyümüz şəkildə olan, deməli, çəpərvari parenxim burada yoxdur. Ancaq süngərvari parenximdir burada. Eyni formada hüceyrələrdən təşkil olunubdur. Buna səbəb nədir? Deməli, İki ləpəllərdə günəş ancaq yarpağın üst səthinə düşür. Ona görə də alt səthinə düşmədiyinə görə fərqli quruluş yaranmışdır. Bir ləpəllərdə belə deyil. Bir ləpəllərdə günortaya qədər yarpağın bir səthinə, günortdan sonra əks səthinə deməli günəş şüası düşür. Və buna görə də eyni quruluş əmələ gəlmişdir. Burada maraqlı, burada yenə də ötürücü topalardır fikir verir. Bax, bunlar əhatə edici hüceyrələrdir. Bax, bunlar, hə. Burada ehtiyac şəkilində müxtəlif maddələr toplanır, gördüyünüz kimi. Bax, bu gördüklərimiz deməli flayem hüceyrələridir. Bunlar isə, bax, bunlar kislem hüceyrələridir. Bunlar ötürücü topalardır. Siz bilirsiniz ki, yarpaqlarda da deməli damarlanma örtülü toxumlarda, yəni iki ləpəllərdə tor var edir. Bir ləpəllərdə paralel və yaxud da qöfüs varidir. Biz burada onu müşahidə edirik.
Burada olduqca deməli maraqlı bir bitkinin yarpağından otomu quruluşu verilmişdir. Deməli qida kimi istifadə olunan bitkidir. Bitkinin adı çirişdir. Bu barədə yəqin siz eşitmisiniz. Yenə də bir ləpəli bitkidir. İndi fikir verin. O biri sizin baxdığınız deməli anatomik quruluşlarda bax bircə cərgə deməli burayla deməli topalar gedirdi. Amma burada nə tərdi? Burada fikir verirsə bax topalar burada bir cərgə burayla düzülübdü. Bax diqqətlə baxın. İkinci cərgə isə bax burayla gedir. Bir fikir verirsiniz nə tərdi? Özdə yüksək dağlıq zonadan götürülübdü deməli bitki. Diqqətlə fikir versəniz, kislin bircə də şuadan təşkil olunub. Bax fikir verirsinizmi? Hüceyrələr həcmcə kiçikdir. Olduqca sıx yerləşiblər. Xarici mühitə bir uyğunlaşma əlamətidir bunların hamısı. Hə. Bax burada bir ədəd topiya nəzər yetirsək, diqqətlə baxın. Deməli bax əhatəci hüceyrələrdir. Fikir verirsə də kislemdir və flayemdir. İndi nə təridir? Xüsusi maraq nədədir? Diqqətlə baxın. Bax burada kislemdir, topa, bax burada flayem, alt səhətə yönəlir. Burada ikisi nədir? Burada deməli kislemdir, flayem üst səhətə doğru yönəlir. Bax, hamısında bir diqqətlə baxın. Olduqca maraqlı bir quruluşa malikdir. Burada da biz süngərvari parenximi görmürük. Çəpərvari parenximi görmürük. Top deməli yarpağın bütün mezofili təşkil olunubdu süngərvari parenximdən. Fotosintez də bu hüceyrələrdə gedir. Diqqətlə baxın. Ancaq ağırcıqlara alt dərəcikdə təsadüf edirik. Onların sayı çoxdur. Bax fikir verirsinizmi? Fikir verirsiniz. Alt dərəcik hüceyrələri də olduqca sıx yerləşmişdir. Bu da yarpağın deməli xarici mühitdən əlverişli təsirlərdən deməli qoruyur. Bu gördüyümüz bu şəkilə bəhman haqqında danışdım sizlə. Olduqca deməli bizim xalqımız üçün çox maraqlı bir bitki olan xarı bülbülün yarpağının anatomik quruluşudur. Bax diqqətlə baxın. Doğrudan da o bitkinin özü nə qədər gözəldirsə, onun yarpağının anatomiyası da o qədər gözəldir. Birinci dəfə işlənilibdir bu. Fikir versə də, deməli, bax bu kutikul qatıdır, üst dərəcikdir. Bax fikir versə, bax bunlar ötürücü topalardır, yəni yarpağın damarlarıdır. Mərkəz topa daha güclü inkişaf eləyibdir. Burada, bir diqqətlə baxın, bax burada. Fikir verirsiniz nətərdir? Burada boşluqlar var, bax burada da var. Deməli, bitki yüksək dağlıq zonan bitkisidir. Bilirsiniz ki, Şuşa həmişə soyuq deməli, keçir qışı. Bitki bəzən ayrı-ayrı hallarda, deməli, qar örtüyünün altındaykən hələ inkişafa başlayır bəzən deməli. Bax, fikir verirsiniz nətərdir? Ona görə də burada ayrıxı məmələ gəlibdir. Bax, fikir verirsiniz nətərdir? Eyni formada deməli hüceyrədən süngərvari toxumadan təşkil olunubdur. Alt dərəcik hüceyrələri üst dərəciyə nisbətən kiçikdir həcmcə. Ağırcıqlar ancaq alt dərəcikdə təsadüf olunur. Alt damarın bu alt çıxıntısı nisbətən güclü inkişaf eləmişdir. Bu gördüyümüz bitki, bilirsiniz ki, Respublikamızda 4000-dən artıq, siz bilirsiniz ki, 4000-dən artıq yabanı deməli bitki növü vardır. Bizim hörmətli deməli həmkarlar ədəbiyyat məlumatlarında göstərilir ki, bu 4000-in hamısı bu və ya digər dərəcədə dərman əhəmiyyətinə malikdir. Yəni, o Respublikamızın nə qədər o zəngin təbiəti varsa, zəngin ehtiyatları varsa, o faydalı deməli bitkilər də o qədər çox mühüm əhəmiyyət kəsb eləyir. Bu gördüyümüz deməli dərman bitkisidir. Deməli
yer şarının bütün ölkələrində bundan deməli istifadə olunur. Bitkinin adı inci çiçəyidir. Latınca Convallaria Convallaria officinalis. Officinalis. Convallaria officinalis. Deməli bu bitkidə ürək glikozitləri deməli toplanır. Bundan istifadə olunur. Fikir verirsə bu onun yarpağının anatomik quruluşudur. O xarici görkəmi qədər də deməli zəngin daxili quruluşu vardır. Bax fikir verirsiniz nətərdir. Yenə də burada da kutikul qatıdır, üst dəricikdir, ağıcıqlardır. İndi burada nətərdir? Bitkinin hər iki səthində ağıcıqlara təsadüf edilir. Bax fikir verirsiniz nətərdir? Hər bir diqqət yetirdiyimiz deməli yarpaqda özü ancaq özü üçün xarakterik olan deməli xüsusiyyətlər vardır. Burada da ayrıxım əmələ gəlir yarpağın daxilində. Fikir versə ötürücü topalardır. Bax bunlar topalardır. Ötürücü topada deməli burada çox maraqlı bir quruluşdur. Biz danışmışdık ki, ötürücü topalar 4 yerə bölünürdü. Kollateral, bikollateral, konsentrik və radial. Konsentrik tipli topalar əsasən deməli ali sporlu bitkilərdə də rast gəlinirdi. Məsələ qıcı kimilərdə Dryopteris fliximasda. Amma deməli fikir verirsinizsə də ali bitkilərdə çox az şəkildə təsadüf olunur. Deməli bu topa onlardan biri deməli bax bu gördüyümüz bitkidir. İnci çiçəyi bitkisidir. Diqqətlə baxırsınızsa sanki bu başda olan taca bənziyir. Bu onun saplağının anatomik quruluşudur. Oldukça maraqlı quruluşdur. Diqqətlə fikir verin. Burada deməli bax bunlar ötürücü topalardır. Hamısı konsentrik tiplidir fikir verirsə də. Bax burada areximdir. Bax bu gördüklərimiz. Bax fikir verirsə də. Deməli burada xaricdən deməli kutikuldur, dəricikdir. Sonra bax fikir verirsə xlorenximdir. Ötürücü topalardır. Topa xaricdən kislevlə nahat olunubdur. Flayemdir. Qeyd elədiyimiz kimi areximdir. Bitkidə xlorenxim əmələ gəlibdir. Xlorenxim deməli bitkidə üzvi qida çatışmamazlığına bir uyğunlaşma olaraq yaranmışdır. Yəni bu bitkilər üçün fikir versizsə də deməli xarakteri olan bir quruluşdur. Bu gördüyümüz bir ləpərlərdən çayır bitkisinin deməli quruluşudur. Fikir versizsə də deməli üst səhətdən kutikul qatıdır. Ağıcıqlara deməli hər iki səhətdə arasında gəlirik. Bu gördüyümüz ötürücü topalardır. Bir ləpərlər üçün xarakterli quruluşa malikdir. Amma bax, baxdığımız hər bir yarpaq təkrar olunmazdır. Bax, fikir verirsiniz nətərdir? Yəni, bax, heç biri, deməli, ikincisinə bənzəmir. Baxmayaraq ki, deməli, bir sinifdəndir. Hətta yeni cinsdən olan bitkilərin yarpağında kəskin, deməli, fərqlər müşahidə olunur. Bunlar, deməli, bax, fikir verirsiniz, həyatici hüceyrələrdir, kisiləmdir, flayemdir. Süngarvari parenximdir. Burada deməli alaq bitkisi kimi bizdə bilirsiniz, çalış bitkisidir. Müqayisə üçün mən prosto bunu vermişəm ki, sizdə təsəvvür yaransın ki, bir ləpərlərdə deməli nə qaydada gedir fikir versə də. Çox maraqlı deməli quruluş subkletlərin deməli yarpağındadır. Bu gördüyümüz aloe bitkisinin yarpağıdır. Arbor deməli aloe arbor essens adlanır deməli latınca.
Bilirsiniz ki aloe derman bitkisi kimi demeli məşhurdur. Məşhur demeli Rus alimi olubdu. O aloe'ni demeli göz həkimi olubdu. Demeli bir sıra əməliyyat olunmalı gözleri o aloe bitkisindən müalicə eləmişdir. Və o belə bir demeli tədqiqatlarının sonunda müalicə eləmişdir, müraciət eləmişdir dünya həkimlərinə ki elə bir insanda xəstəlik yoxdur ki aloe orada istifadə olunmasın. Yəni aloe'dən bütün xəstəliklərə qarşı istifadə eləməyi nə eləmişdir o? Məsləhət görmüşdür. İndi aloe bitkisinin digər bitkilərdən fərqi nədən ibarətdir? Biz yarpaqlarda nəyi müşahidə edirik adətən? Siz özünüz görürsünüz. Yarpağın özünə məxsus quruluşu var və mezofildə siz fikir verdiniz. Deməli, gəlir çəpər vari parenxil, sonra gəlir süngər vari parenxil və yaxud yarpağın deməli başdan başa bir parenxim tutur. Məsələ, mən istəyirəm deməli, mən istəyirəm ki Morus Albeda nə tərdir? Morus Albeda deməli bax bu mezofilin içərisi bax başdan başa alt dərəcəyə qədər hamısı çəpərvari parenxim tutur. Yəni 3 qat, bəzən 4 qat çəpərvari parenxim əmələ gəlir. Təsəvvür eləyin nə tərdir? Kisorofit bitkilərdə nə tərdir? Kisorofiti əlamətləri deməli nədir? Yüksək tükörtüyün əmələ gəlməsi, qalın kutikulun əmələ gəlməsi, çəpərvari parenximin çox qatlı olması. Fikir verirsiniz, bunlar hamısı deməli kisorofitli əlamətləridir. Ən nəhayət mən istəyirəm ki, vaxtımız bizim azalır. Burada iğnə yarpağın anatomik quruluşu verilmişdir. Çılpaq toxumlarda. Biz götürək Pinus silvestri, Pinus samatanı, Pinus sibirikanı, Pinus eldarikanı. Biz onlara nəzər yetirsək, yaşıl bitkilər, bu deməli bir göz bitkisidir, Linusturum vulgaris gedir. Burada hansı proseslər gedirsə, bu iğnədə də həmin proses gedir. Yəni, bu da həmin prosesləri yerinə yetirir. Mən istəyirəm, qısaca bununla da tanış olasınız. Fikir verin burada nəyə? Bu bir iğnənin, bu enlə kəsikdə şəkilidir. Burada gördüyünüz kimi. Amma adamla gəlir ki, belə bir mürəkkəb quruluş olmaz. Amma bunu biz əlimizdən eləmiş özümüz. Fikir verirsinizsə də, xaricdən kutikul qatıdır. Görürsünüz nə tərdir. Sonra dəricikdir. Çox maraqlı quruluş nədədir? Burada hipodermdir, bu gördüyünüz. Burada qatlı parenximdir, endodermdir. Bu bitkilərdə deməli, bunlar qətran yerlikləridir. Diqqətlə fikir verin. Bunu əlimizi vurduqda ələ yapışır ucu. Deməli, elə vaxt gəlib çatırdı ki, fikir versin nətərdir. Nə qədər qətran yerliyi var. Sonra bunların ağızcığı dərində gizlənibdir. Bu parenxim də fərqlənir digər bitkilərin yarpağı ilə. Burada endodermdir, bu gördüyünüz kimi. Sonra deməli, haşiyəli məsəməli parenximdir. Sonra kisilemdir və flayemdir. Fikir verirsinizmi? Yəni, istər iğnə yarpaqlarda, istər bir ləpərlərdə, istər iki ləpərlərdə, hər birinin özünə məxsus deməli, özünə məxsus quruluşu var. Deməli, və bu quruluşu da deməli, bütün təkamül prosesində deməli, yaşanır. Bununla deməli, mən mühazirəmizi yekunlaşdırıram. Qarşıdan təzə il gəlir. Mən sizin hər birinizi ürəkdən təbrik edirəm. Prezidentimizi, Mehriban xanımı ürəkdən bu böyük qələbə münasibəti ilə, bu böyük sevinci bu xalqa yaşatdıqlarına görə ürəkdən minnətdarlığımı bildirirəm.
şəhidlərimizin qarşısında baş əyirəm. Deməli, xəstələrimizə Allahdan şəfa diləyirəm. Sizin hər birinizə can sağlığı arz edirəm. Təzə ildə, təzə uğurlarla sizlə xudafizləşirəm. Bizim zəhmətimizi çəkən burada gözəl bir olana minnətdarlığımı bildirirəm. Sağ olun.